Bizim tramvay stanovkamızda belə bir məscid var. Qədimi qəbirlərlə. Bunların başdaşları da əcaibdir. Bunlar hamısı paşadır. Hamısı zadəganlardır. Hamısı paşa. Səni kim paşa yaptı? O söhbət. Hamısı paşadır. Həznədar ustası Rəvnək qadın. Çox maraqlı yerdir. Gör necə qədimi qəbirlər. 1318 bu qəbir. Behicə hanım. Evet. Həm camidir, həm də həyətində qəbirstanlıqdır. ...1305'de ölüb bu Ednan Paşa oğlu. Görmemişsiniz de. Görmedik işte zannediyorum. Mabeyin başkatibi. Başkatibi de var burada. Hüseyin Süreyya Paşa. Mabeyin başkatibi Süreyya Paşa. Vəssalam. Bu da Lovğalı İbrahim, Dərviş Paşa. Lovğalıymış bu. Allah rəhmət eləsin. Lovğalı, lovğasız hamısı eyni yerə gedir. Sultan 5. Murad'ın torunu Əminə Ətiyə Sultan. Əminə Ətiyə Sultanın eşi damad Osman Hami Bey. Şimdi bunlar hamısı zadəganlardır. Hatta 1980'da öləndə buradadır. Sultan Abdülaziz Hanın torunu Şəhzadə Seyfəddin Osmanoğlunun kızı bəstəkar Fatma Cövhəri Osmanoğlu. Allah rəhmət etsin. Sultan Abdülaziz'in torunu Vilayət Yusuf İzzətin Əfəndi ilə Ləman Hanımın kızı Mehriban Mehrişah Osmanoğlu. Uncle, yo. Grandson. Grandson, no uncle. Ya, torun. Torun, grandson. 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 Okay. Grandson. Yeah. Thank you very much.